Hər birinizə salamdır. Yer və hər vaxtınız xeyirli olsun deyirəm. Gəlin binasa bir nəzər salaq. Bu gün Bitcoinin qiyməti nə qədərdir? Ayın bu gün görürsüz 8 fevral 17:55. Qiymət 43487 dollar civarında dəyişir. Ancaq qiyməti 45578 dollara qədər qalxmışdı. Ethereumun qiyməti də 23234 dollardan 3000 dollara enib və BNB-nin qiyməti də eniş göstərir. 445 dollardan 418 dollara eniş göstərir. Gəlin biz baxaq. E, Hesabımca məndə deməli bu e, Bitcoin 0.0 ondan sonra 3 milyon e, 490 neçə mini idi. Yəni mən bura pul yatıranda o da 300 53 e, milyon 500 min təxminən satoshi eləyir. Balans ümumiyyətlə baxdıqda 300, yəni daha doğrusu 3 milyon 426 min Satoshi göstərir. Bu o deməkdir ki, mənim balansım 2.8 milyon Satoshi göstərirdi və mən Bitcoin-də artıq öz balansımı geri qaytarmış oldum. Yəni demək istədiyim nədir? Məsələn, siz indi kalkulyatoru açanda baxım göstərirəm. 0.02 milyon 800 min Satoshi indi məndə və vuranda bunu Bitcoin düşmüşdü 32.000 dollara. 896 dollar idi balansım. Ancaq indiki kursa vuraanda isə, yəni 42500-ə balans 1190 dollar təşkil edir. Yəni dostlar, mən Bitcoin-də 3 milyon 500 mində almışdım. 3 milyon 500 mində. Ay belə. 300, yəni 3 milyon 500 min və onu vuraq 60 min dollar qiymətinə 2100 dollar təşkil edir. İndiki qiymətlə vuranda isə, yəni 42500-dən görürsüz 1487 dollar təşkil edir. Yəni Bitcoin-in sayı olaraq mən öz valyotalarımı geri qaytardım. Yəni endişdə olan valyotalar qalxdı. Endişdə olan valyotalar hansı idi? Məsələn, Shiba idi. Görürsüz Shiba-nı görürük ki, artıq bu gün qiyməti 35.23-dən biraz düşüb, düzdür, 30.50-bələ. Ancaq görürsüz, qiymət hardan qalxdı. Yəni ən son olmuşdu 20.13, ondan əvvəl də olmuşdu 17.04-də. Sonra mən Shiba-da nə qədər uduzmuşdum. Yəni hal-hazırda yenə də qabaq deyiləm, çünki Shiba-nı almışdım 38-dən. Ancaq buna baxmayaraq balansımı mən geri qaytardım. Niyə elə oldu? Onu mən sizə izah edim. Çünki mən bu yaxınlarda Cake kriptovalyutasını aldım 7 dollardan mən sizə göstərmişdim. Bunun qiyməti bu gün 8 dollar 70 sent oldu və hələ də görsüz yenə düşüb. Mən bunu əslində dostlar, bir şey deyim, mən bu kriptovalyutanı staking eliyirdim. Baxın burda. Kek-i göstərim sizə. Görürsüz 12.8 ədəd kek var idi məndə. Stake eliyirdim Ə, 42 faiz nə qədər, yəni. Burda göstərir. 42.125 faiz stakinglə qorumuşdu bildik. Bu gün bunu v kupat düyməsini görürsüz, artıq işləmir. Burada sarı olmalıydı. Bu düymənə basdım, burada v kup yazılıb. Bunu eləmişəm gecə saat gecə deyəndə saat hə 1 idi də təxminən. Yəni gecə saat 1, ancaq bu gün üçün sayılır da gecə axı 12-dən sonra vaxt dəyişir. Hələ də, hələ də gördüyünüz kimi bu örn örn də qalib 12.80 ədəd mənim keykim və Spotcash lokuma düşmüyüb. İndi görək də gözləyirik bunu görə Spotcash loka nə vaxt düşür. E, mən artıq belə fikirləşirəm ki, stakingdə olan şibalarımı, yəni göstərəm sizə şibaları. Bu 6 milyonu qoymuşam 1 aylıq, artıq görürsüz 30 günü olmalıdır, 29 günü gedib 1 günü qalıb. Və mən artıq bunları staking eləməyəcəm şibaları, çünki şibanın qiyməti qalxsa, mən o 6 milyon şibanı satmağa qərar vermişəm. Ona görə stakingdə baxım görüm, nəçə vaxt ərzində tam geri qayıdır, balans oturur, onu da sizə o haqda məlumat verəcəm. Ümumiyyətlə baxırıq, görürük ki, hasiları demək, hə, CLP SLP, SLP adlı o coinləri 32% bu gün. Ə, qalxıb. Bunlardan xəbərlər də çıxmışdı ona görə. Və qiymət düşən coinlərdə bunlardır. Bunları mən düzü ha hə, XRP da bu çox güman ki futures-a aid coinlərdir. Çünki mən bunlarla alış-veriş etmərəm. Dostlar bu qədər elə bölüşmək istəyirdim düzü stakinglə bağlı ki bu coinləri mən bu gün gecə çıxarışa vermişəm, çıxmayıb və ümiyyətlə balanssız sizə göstərmək istədim ki, yəni artıq təbrik edirəm, sizin də hər halda balansınız geri qayıdıb. Təbii ki, əgər ə, rusların sözü var, deyir, ə, heç vaxt ə, bir, yəni səbətə yığmayın yumurtanı. Yəni çalışan müxtəlif coinlərdən alırsınız. Məsələn, bir coinin dalınca düşüb məsələn pulun hamısını ora yatıras, yatırıb deməyəsiniz ki, hə, məsələn, mən bu coinə güvənirəm, bu qabağa gedəcək. Yox. Bölüşdürün pulu ə, baxın coinləri, yəni müxtəlif coinləri alın və alış-veriş edin, qısa və uz uzun müddətli. BTTS-lər də bu gün qalxmışdı. Baxaq bunlara da. Bunlar da qalxmışdı bu gün görürsüz. Hal-hazırda eniş oldu. Nəsə Bitcoin qiyməti düşdü deyənə bu gün eniş oldu. İndi görək də gələcək nə göstərir. Hələ heç nə bilmirik. Elon Musk'ın da demək yalandan bir xəbəri çıxmışdı. E, hansısa bir Jake var, bir onu tanımıram. E, sən də Metro Elon Musk məsələn Shiba haqqında və Dogecoin haqqında heç bir məlumat vermirib. Amma buna baxmayaraq yenə də insanlar görürsüz Elon Musk oradan nəsə çıxıb, nəsə deyən kimi e, o saat həmin kriptovalyutanın qiyməti qalxır. Məsələ xəbərlərin yalan olduğu müəyyən olundu. Onlar bir e, saxtakarlar imiş, amma yenə də Şükür şibaların qiyməti qalxdı. Yəni 50-55 faiz qiymətində qalxmış halda olundu. Dostlar, bu günlük bu qədər belə hələ yeni bir xəbərimiz yoxdur. Nəsə yeni bir xəbər olan kimi sizə məlumat verəcəm. Kanala dəstəy dəstəy olduğunuz üçün çox-çox təşəkkür edirəm. Sualınız olduğu zaman Telegram kanalına yazın. Aşağıda linkdə yerləşdirəcəm orda yazarsınız yəni. Təşəkkür edirəm. Sağ olun.